21 wins. We are McGregor! MMA və ya qarışıq idman növləri, hansı adı səsləndirməyimizin fərqi yoxdur. Bu döyüş növünün zamanın tələbi və dəbidir desək, yanılmalıq. Son zamanlar daha çox inkişaf edir və getdikcə populyarlaşan MMA-in sərhədləri hər ötən gün genişlənir. Bir müddət əvvələ qədər müəyyən bir kütlə bu idman növünə maraq göstərirdisə, artıq idmanın gündəmi bu yarışlarda müəyyənləşir. Bir vaxtlar idmançılar qeyri-rəsmi, lisenziyasız yarışlarda mübarizə aparırlarsa, artıq hər şey rəsmiyyətə çevrilib. Beynəlxalq lisenziyalı təşkilatlar rəsmi və kifayət qədər nüfuza malik turnirləri təşkil edirlər. Bəs necə oldu ki, MMA bu qədər məşhurlaşdı və dövrün tələbinə çevrildi? Birinci onun dünyada yayın məsələsi oldu. Xeyli yatırım edildi bu məsələdə və dünyanın bir çox ölkələrində, xüsusən 3-cü, 2-ci dərəcəli belə deyək, coğrafi baxımdan ölkələrdə onun yayımı təşkil edildi və nəticədə populyarlaşdı. Daha böyük auditoriyaya çıxdı. Ondan sonra qarışıq döyüş növlərindən, yəni MMA növündə populyar idmançılar çıxdı ortaya. Yəni o işə bir şou da qatıldı. Məsəl üçün McGregor, ardınca Həbib Nurmagomedov, yəni postsovet ölkələrinin özünə bir azar keçdi, yetdi bir idmançı kimi. McGregor'dakı qərb dünyasının çox populyar bir adı kimi və digər. Cənubda da Jose Aldo vardı, köhnədən klassik olaraq. MMA yarışlarında iştirak edən bir sıra idmançılar artıq geniş azarkeş kütləsi toplamağa başlayıblar. Onların hətta şov, biznes, incəsənət və olimpi idman növlərində olan məşhurlardan daha çox fanatları var. Bu sahənin məlum partlayışı bizim idmançılarımızı da ulduza çevirdi. Tofiq Musayev, Nərman Abbasov, Mehman Məmmədov, Xəzər Rüstəmov, Alim Nəbiyev və adlarını çəkə biləcəyimiz çox sayda döyüşçü müxtəlif təşkilatların yarışlarında adlarından söz etdirirlər. Üstəlik Azərbaycan İdmançı kimi vaxtı ilə əl çatmaz görünən Bellator, Rizin və IMC Fight kimi təşkilatlarda təmsil olmağa və nəticə verməyə başlamışıq. Hələ inkişaf mərhələsində olan Azərbaycan MMA-nin irəliyə doğru inamla addımlamasının səbəbi bu sahədə peşəkar qərarların verilməsidir. Təşkilatı baxımından beynəlxalq təşkilatlara üzvdirlər. Deyək ki, MMA təşkilatları varsa Azərbaycanda, onlar beynəlxalq təşkilatlara üzvdirlər, ciddi lisenziyaları var. Və onların keçirdiyi yarışlar da düzdür, miqyas baxımından o qədər böyük deyil, amma əsas odur ki, lisenziyalı yarışlardır. Miqyası da gələcəkdə böyütmək elə bir çətin məsələ olmayacaq. Çünki Azərbaycanın dövlət siyasəti də idman yönümlüdür, idmana dəstək olur. Ona görə də mən hesab edirəm ki, çox uzaq olmayan tarixdə biz qonşuların bu baxımdan irəlilədiyi bir nöqtəni də keçməyə qadir olaraq. Ən çox istədiyim odur ki, Azərbaycanda bu baxımdan idmançı potensialı daha da artırılsın. Yəni MMA-ya qeyri-olimpiya növü kimi baxıb deməsinlər ki, burada gəlir olmayacaq, populyarlıq o qədər deyil. Əksinə, burada gəlir olimpiya növlərindən kifayət qədər yüksək ola bilər. MMA-ya gələndə hansı bir bazadan gəlsən də, güləşdən gəlsən, usandadan gəlsən, karatedən gəlsən, kimboksdan gəlsən. Amma indi hal-hazırda uşaqlar yeni yetmələr də bu döyüşə sırf MMA-dan başlayırlar. Sırf MMA-dan, yəni qarışıq döyüş növlərindən başlayırlar. Həm də yarışlar az idi, amma indi hal-hazırda yarışlarımız da çoxdur. Neçə illər bundan qabaq qırağdan baxırdıq, yəni dünya səviyyəsində olan yarışlar, amma hal-hazırda bizim öz uşaqlarımız orada döyüşür, özümüz gedib döyüşürük. İz Baku, Azərbaycan, Primasuite, Nariman, Çingiz Khan, Ölkəmizdə bu idman növü ilə məşğul olanların sayı çox olsa da, sponsorların marağı və dəstəyi yüksək səviyyədə deyil. İdmançılar təlim məşq toplanışlarında və yarışlara yollanan zaman müəyyən çətinliklərlə özləşir. Bu problemləri aradan qaldırmaq üçün isə vahid bir federasiyanın yaradılması təklif edilir. Mən şəxsən mənim özüm kifayət qədər o dəstəyi mən açıq məsələ deyim ki, görmürəm. İdmançılar mütləq dəstək lazımdır. Dəstək olmasa
yəni ki, elə bir ki, yerimizdə saymağa başlayacaq. Deyəlim ki, Azərbaycanda bunun federasiya şəklində, yəni kimsə bundan bir ciddi məşğul olsun. Məsələn, deyək ki, olimpiya idman növləri necədir? Cüdonun rəhbəri, məsələn, müəyyən insandır, deyək ki, boksda müəyyən insanlara verilib, bütün idman növlərdə. Bax, bizim idman növlərində kiməsə təqdim olunmalıdır ki, həm cəmləşsin, həm də buna bir diqqət göstərilsin ki, yəni gənclərimiz, deyək ki, həm yaxşı vaxtların keçsinlər, əlbəttə ki, həm də ki, Azərbaycanı təmsil etsinlər. Gün ötdükcə daha da populyarlaşan və coğrafi baxımdan miqyasını genişləndirən MMA bir idman növü kimi böyük potensial vəd edir. Mütəxəssislərin fikrincə, bu sahədəki rəqabətin yüksəliş etməsi böyük perspektivlərə yol aça bilər. Gözlənilir ki, yaxın gələcəkdə idmanın şahı hesab edilən futboldakı kimi qarışıq döyüş növlərində də daha böyük pullar dövr etməyə başlayacaq. Bu isə o deməkdir ki, MMA ən bahalı idman növlərindən biri olma yolunda sürətlə irəliləyir.